Değerli izleyiciler, programımız devam edir. Biz çağdaş tariximizde kazandığımız en büyük zəfərdən danışarken, tabii ki bu zəfərin kazanılmasında sözün əsr mənasında vətən fədailəri olan, torpaq fədailəri olan Azərbaycan xalqının qəhrəman oğullarını mütləq yada salmalıyıq. Onların keçdiyi döyüş yolunu, o şərəfli həyat yolunu formalaşmaqda olan gənc nəslə çatdırmalıyıq. Bəli, onlar sözün həqiqi mənasında çağdaş tariximizi həm yazdılar, həm də yaratdılar. Qəhrəman Azərbaycan oğulları uzun illər düşmən tapdağı altında olan və hər tərəfli terora məruz qalan ərazilərimizi erməni tapdağından xilas eləməyi bacardılar. Öz qanları hesabına, öz canları hesabına, öz sağlamlıqlarını itirmək hesabına. Bununla da onlar bundan sonraki nəsillər üçün sözün həqiqi mənasında önəmli bir tarixi mərhələni yaratdılar. Və bugün bundan sonraki nəsillərin üzərində olduqca ciddi və ağır bir məsuliyyət var. Həmin qəhrəman vətən fədailərinin qazandığı qələbəni qoruyub saxlamaq və bu torpaqlara yönəlik olan bütün məkirli planların qarşısını almaq. Azərbaycanın bütövlüyünə, Azərbaycanın birliyinə nail olmaq. Bəli, biz bugün qəhrəman vətən oğullarının keçdiyi hər bir döyüş yolunu xırdalıqlarına qədər orta məktəblərdə, eyni zamanda ali məktəblərdə, kollejlərdə tələbələrimizə, gənclərimizə çatdırmalıyıq. Belə qəhrəman vətən oğullarından biri də 1998-ci ildə dünyaya göz açmış Kərim Əliyevdir. Kərim Əliyev Ucar rayonunun Alpoğud kəndində dünyaya göz açıb. O hərbi xidməti başa vurduqdan sonra elə həyatını da məhz hərbiyə bağlayıb. Gizli rütbəsində Azərbaycan Silahlı Qüvvələrində xidmət eləyibdir. Və Azərbaycanın 27 sentyabr 2020-ci ildə düşmənin hücum əməliyyatlarına qarşı başlattığı əks hücum əməliyyatlarında həmin döyüş sıralarında Azərbaycan ordusunun tərkibində döyüşlər atılıbdır. Sözün əsl mənasında döyüş meydanında savaş nümayiş elətdiribdir. Azərbaycan ərazilərinin düşmən tapdağından azad olması istiqamətində ən gərgin və həlledici döyüşlərdə iştirak eləyibdir. Və onun döyüş yolu nə yazıq ki, Qubadlıda sona çatıbdır. O Qubadlıda şəhidli sirvəsinə ucalıbdır. Kərimin keçdiyi döyüş yolu Azərbaycan Silahlı Qüvvələrinin Ali Başkomandanı Cənab İlham Əliyev tərəfindən qiymətləndirilibdir. O, vətən uğrunda medalı, Cəbrəlinin azad olunması uğrunda medalı, eyni zamanda Füzulinin və Xocavəndin azad olunması medalı və igidliyə görə medalları ilə təltif olunubdur. Bu, onu bir daha göstərir ki, bizim qəhrəman hərbiçimiz sözün əsl mənasında döyüş meydanında düşmənə meydan oxumağı bacarıbdır. Elə indi təqdim edəcəyim qonağımız da məhz qəhrəman şəhidimizin atası Məmmədəli Əliyevdir. Xoş gördük, sabahınız xeyir olsun. Mən istəyərdim ilk növbədə özünüz haqqında bir məlumat verəsiniz. Çünki bildiyim qədər sizin özünüz də 1-ci Qarabağ Savaşının iştirakçısı olmuşsunuz və həmçinin onun ardınca da bizim qəhrəman şəhidimiz haqqında bizim tamaşaçılarımızı, izləyicilərimizi məlumatlandırardınız. Buyurun. 1-ci Qarabağ müharibəsinin iştirakçısı Məhəmməd Əliyev və xüsusi təyinatlı qüvvələrin mənsubu Azərbaycan bayrağı ordenli şəhid Kərim Əliyevin atası. Bizim 1-ci Qarabağ döyüşləri belə hesab edirik həmişə. Ancaq mən belə deməzdim, deyərdim ki, vətən uğrunda gedən 28 il davam edən vətən müharibəsi. Mən belə qeyd edərdim. Çünki 92, 93, 94-cü illərdə də mənim də çox böyük rolum olub Qarabağ bölgəsində. Özüm kəşfiyyat taborunun xidmətçisi olmuşam. Bu vaxtı həmin tabor reydivoya atıraq gedirdi. Devlət səviyyəsində. Və həmin hərbi hissədə qulluq etmişəm. Bölgələrimizin azadlığı uğrunda bir çox mövqeylərdə iştirak etmişəm. Laçın bölgəsində, Qubadlı, Cəbrayıl, Zəngilan, Füzuli, Ağdam, Ağdərə istiqamətində gedən döyüşlərin iştirakçısı olmuşum özüm.
İstəyərdim biz nəzər salaq 1-ci Qarabağ savaşında aparılan döyüş və 2-ci Qarabağ savaşında aparılan döyüşlərin təhlilinə. Biz 1-ci mərhələdə təbii ki məhdud imkanlar çərçivəsində o dövrün mövcud siyasi vəziyyətinə uyğun olan şəkildə çox ağır bir şəraitdə o döyüşləri izlədik. Mənim də xatirimdədir, çünki mən özüm də işğal olunmuş, indi işğaldan azad olmuş rayonun nümayəndəsiyəm və mənim gözlərimin önündədir 1-ci Qarabağ savaşında bizim hərbiçilərimizin hansı çətinliklərlə mübarizə apardığı. Çünki ermənilərə Ruslar və eyni zamanda Livandan müxtəlif ölkələrdən silahlı yardımlar olunurdu, onlara maddi yardımlar gəlirdi. Onların silah təchizatı demək olar ki, o dövrün tələbləri çərçivəsində yüksək səviyyədə idi. Amma bizim döyüşçülərimizin ilk döyüşə qatıldığı gün bugünkü kimi yadımdadır. Onlar Makarov tipli tapançalarla, sonrakı mərhələdə də adi avtomatlarla o döyüşə qatıldılar. Amma buna rəğmən ermənilərə çox ciddi şəkildə müqavimət göstərildi. Bir çox ərazilərdə ermənilər məğlubiyyətə uğradıldı. Təbii ki, sonrakı mərhələdəki uğursuzluqların da bu və ya digər formada səbəbləri var idi. Amma buna rəğmən sizin kimi qəhrəman vətən oğulları da o zaman öz həyatlarını necə deyərlər, risk atdılar və o torpaqların qorunmasında bilavasitə iştirak elədilər. Amma 2-ci Qarabağ savaşı istər taktiki baxımdan, istər strateji baxımdan, istər hərbi təchizat baxımından, istərsə də idarə etmə baxımından tamam fərqli idi. Bunları bir köhnə döyüşçü kimi necə dəyərləndirirsiniz? Bizim 1-ci Qarabağ müharibəsi ilə vətən müharibəsi arasında olan fərqimiz düzdür, çox böyükdür. 1-ci Qarabağ müharibəsi zamanı bizim, mən ordumuz tərəfindən deməzdim, ordumuzun idarə ediciliyi tərəfindən deyərdim ki, bizim məğlubiyyətimiz oradan irəli gəlirdi. Ancaq vətən müharibəsində artıq ordumuz həmi çox yüksək səviyyədə təlimlər keçmişdi. Ancaq 92, 93, 94-cü illərdə bizim hər hansı bir istər komandirlərimiz tərəfindən, istər yuxarı rütbəli vəzifəlilər tərəfindən ordunun sıxılması çox idi. Ancaq ulu önlərimiz Azərbaycana rəhbərliyə gələndən sonra orduda çox dəyişikliklər baş verdi. Ordu günü gündən inkişaf etdi. Müəyyən insanların işdən azad olunması ordu sıraları tərəfindən ordumuzun irəliləməsinə səbəb oldu. O vaxtları çox, belə deyərdim ki, əsli vətənpərvər zabitlərimiz az idi. Ancaq 44 günlük vətən müharibəsində artıq yetişdirilmiş zabitlərimiz yüksək səviyyədə öz döyüş gedişatını, taktiki gedişatını çox yüksək səviyyədə bilirdi. Bu da məlumdur ki, bizim çox illər əziyyət çəkdiyimiz xüsusi təyinatlı qüvvələrin üzərində məhz həmin xüsusi təyinatlı qüvvələr idi ki, 44 günlük vətən müharibəsində öz gücünü, Azərbaycanın qüdrətini, qüvvətini düşmənə göstərdi. Bu, heç vaxtı, məsələn, danılmaz bir tarixdir. O tarixi yazan bizim oğullarımız, mən demirəm 92, 93, 94-cü illərdə o iqidlərimiz yox idi. Yox, var idi o iqidlərimiz. Ancaq ordunu idarə edən zabitlərimiz, peşəkar zabitlərimiz yox idi. Və istəyərdim bizim qəhrəmanımız vuruladığımız kimi Azərbaycan bayrağı ordenli Kərim Əliyevin döyüş yolu haqqında bizim tamaşaçılarımızı məlumatlandırasınız. Hər halda onun döyüş dostları, onunla bir yerdə döyüşən və bugün sağ qalan döyüşçülər və qazilər onun haqqında yəqin ki, sizə müəyyən bir bilgiləri veriblər. İstəyərdim onun haqqında məlumatı da bizim izləyicilərimiz bilsinlər. Buyurun. Kərimin döyüşü haqqında danışmaq mənim üçün çətindir. Çünki bir kəşfiyyatçı kimi oğlumun indi kəşfiyyat taborunda xidmət edib döyüş yolundan danışmaq mənim üçün çox çətindir. 27-si sentyabr 2020-ci ilin Ali Başkomandanımızın düşmənin hücumunun qarşısını almaq üçün
əks hücum əmri verməsi bizim həqiqi hərbi xidmətdə, sərüstü təyinatlarda çox ruhla qarşılandı. Çox gözləyirlər ki, torpaqlarımızı azad edək. Gələcək nəsil o günləri, o çətinlikləri yaşamasın deyənə və daima alnı açıq, üzü ağ evlatlarımızı böyütmək bu əmri çox gözləyirdi bizim əskər və zabitlərimiz. Axır nəhayət o gün gəldi, yetişdi. 2020-ci ilin sentyabrın 27-si vətən müharibəsi başlandı. Mən o günləri belə xatırlayıram. Deməli, mənim iki evladım ikisi də döyüşçü olub. Bir xüsusi təyinatlı qüvvələrdə, o bir də en salih hərbi hissələrin birində müddətdən artıq həqiqi xidmət keçirib. Deməli, saat olardı 6-nın yarısı, 6-ya qalmış belə təxminən, həmin kiçik oğlum, xüsusi təyinatlı qüvvələrdə xidmət edən, zəng etdi mənə və ki, ata bizə halallıq verin. Hansı ki, biz şəhidlərimizdən, biz əskərlərimizdən halallıq almalıydıq. Biz ancaq bilmirdik ki, bizim evlatlarımız 27-si müharibə başlayacaq və döyüş atılacaqlar, torpaqlarımızı azad edəcəklər. Kiminə şəhidlik qismət olacaq, kiminə qazilik, kim də sağ-salamat evinə qayıtacaq. Biz artıq bunları bilmirdik. Ən önəmlisi də o idi ki, xüsusi təyinatlı qüvvələr heç vaxt öz sirlərini açmazdılar. Yəni, bildirməzdilər ki, döyüş nə vaxt başlayacaq, təlimlər nə vaxt başlanılır. Və artıq Kərim bizlə halallaşanda sözünün axırı belə gəldi ki, vətən müharibəsi başlayır, ola bilər ata görüşərik, ola bilər görüşmərik. Yediyə bir dəqiq işləmiş belə olardı, böyük oğlum zəng elədi. Ardıcılı zənglər məni çaşdırdı biraz. Məni şoka saldı. Ardıcılı zənglər məni şoka saldı ki, axı, ondan da bir üç gün qabaq, deməli, Kərim evə gəlmişdi. Sonradan belə başa düşürük ki, artıq bu bizimlə halallaşmağa gəlib bir şeylə. Mən ona sual verin, da ki, Kərim, sən bəs niyə belə tez qayıdırsan? Gidə ata, bəs komutanım zəng eləyəcək. Biz hərbisiyə qayıtmalıyıq, bəs komutanımın müəyyən işləkləri vardı rayonda, ondan əlaqədər gəlmişdi. Bizlə sağollaşdılar. Artıq gedən bir vaxtda çörük bunun həyəti seyr eləməyi məni çaşdırdı. 27-si sentyabr vətən müharibəsinin başlanması onun bizlə gəlib vidalaşmağı imiş 3 gün öncədən. Qaraxanbəyli istiqamətindən, Ohaniyan səddindən başlayan döyüşləri Xocavənd rayonunun Edirli Qırmızı Bazar istiqamətinə qədər oldu. Qaraxanbəyli istiqamətindən cəbhənin yarılması, Ohaniyan səddinin yarılması orada kadrlar var ki, bunların komandirləri Kamil Şirinov, ilk əfsanəvi taborun ilk şəhidi, məhz Kamil Şirinov. Kamil Şirinovun şəhidliyi bunlara çox təsir edir. Orada Kərimin çəkiliş kadrları var ki, bizim vətən müharibəsi qəhrəmanı Vəliyev Elyarın orada bizim bir qazimizin əyəqin, deməli, düşmən tərəfindən snaperlə vurulur. Kamil Şirinov həmin nöqtədə şəhid olur. Və orada Eli Vətən Müharibəsi qəhrəmanı Elyarın Əliyev Seyid Valiyə yardım göstərilməsi zamanında snaper gülləsinə tuş gəlir Kamil Şirinov. Və bunu rabitədə işlən Kərim böyük bir hissədən, uzaq bir məsafədən qaça-qaça köməyə gəlir orada Kamil Şirinova və Elyar Vəliyevə kömək eləməyə gəlir. Onun döyüş kadrları da var orada. Artıq Kamil Şirinov şəhid olandan sonra bunların
Düşmene karşı çok büyük nifret vardır. Oranı aldıktan sonra Milordiya təhvil verip istiqamət Lələ Təpəyə olur. Lələ Təpədə bizim şehitlerimizden olur Lələ Təpəni alıp artık istiqamət götürürler Cəbrail şəhərinə, Cəbrail rayonuna istiqamət götürürler. Orada çok ağır döyüşler gedir. Orada çok ağır döyüşler gedir. Orada bu əfsanəvi taborun ve üçüncü taborun çok büyük rol olur. Cəbrail'in alınmasında çok büyük rol olur. Məsəl üçün, qaydım 92-ci ilə, 93-cü illərə qaydım. O vaxtı bizdə döyüşlər bu qaydada getmirdi. Pərakəndə döyüşlər. Pərakəndə döyüşlər gedirdi. Məsəl üçün, sif şəklində açılmaq yox idi. Müəyyən, bizim, mənim olduğum hərbi hissədə hər bir silahımız olub. Mən olmuşam reydi və atilət gedirdi o vaxtı. İndiki deyək ki, yetişdirilmiş xüsusi təyinat. Həmin hərbi hissədə xidmət etmişim. Ancaq indiki 44 günlük vətən müharibəsi ilə 92, 93, 94-cü illərdə gedən döyüşlər arasında böyük bir fərqlər oldu. Mən özüm hərbi xidmətimi Germaniya kimi bir devlətdə başa vurub gəlmişəm. Quru qoşunlarda olmuşam. Ancaq burada bizim 44 günlük vətən müharibəsi ilə 92-ci ildə olan vətən müharibəsi arasında çox böyük fərqlər var. Döyüş zamanı döyüşçülərin açılması, sağ-sol istiqamətlərdə güclü silahlardan istifadə olunması bu, o vaxtlar yox idi. Vardısa xarici devlətlərdə həqiqi hərbi xidmətlərini başa vuran əskərlərdə vardı. Çünki o taktikaları, o təlimləri görmüşdük biz. Ancaq bu yetişdirilmiş sonraki xüsusi təyinatlı qüvvələrin sayəsində bizim hər bir yetişdirilmiş xüsusi təyinatlar haqqında mən yəni söhbət edirəm. Tək əfsanəvi tabor haqqında yox. Onların Cəbrail istiqamətində birinci və üçüncü taborun açılaraq o istiqamətdə döyüş aparması çox ermənilərin orada bir hərbi hissəsi də yerləşirdi. Bunların o hərbi hissəyə daxil olması çox bir çətinliklə olmuşdu. Yəqin ki, hamımızın yaddaşındadır, izləmiş yalnız dördü günü yağan yağış, Oktyabrın dördü günü. Məhz Cəbrailin alınması ilə bağlıydı. O yağış mən deyərdim ki, bizim əskərlərimiz üçün bir nur yağış idi. Çünki Cəbrail'i artıq biz işğaldan azad eləmişdik. Ordumuzu işğaldan azad eləmişdik. Oradan yenə də bizim orada şəhidlərimiz olmuşdu. Həmin bu əfsanəvi taborun şəhidləri olmuşdu. Bizim Zülfüqar İlkin həmin istiqamətdə, Feyzullayev Beyrək həmin istiqamətdə Azərbaycan bayrağı ordeni ilə tərtib olunmuş hər ikisi. Bizim qəhrəmanlarımızdan. Və artıq Qubatlı Hadrut istiqamətinə bunlara əmri gəlmiş və o istiqamətdə irəlləmişdilər. Son döyüşləri Edirli və Qırmızı Bazar istiqamətində olmuşdu bunların son döyüşləri. Orada çox ağır döyüşlər getmişdi. Əfsanəvi tabur orada sadəcə az olmuşdu. Oranın kəşfiyyatı aparılan zaman çox sayılı düşmənlə qarşılaşmışdılar. Onların kadrları var, çəkiliş kadrları var, real kadrlardır. Orada Kərimin birinci dəfə düşmənin attığı artilleriya mərmisi nəticəsində qan tuzuya alması və Məmmədov Şamilin ayaq nahiyəsindən yaralanması. Bunları artıq ki, təxriyə olunan zaman, yardım olunub təxriyə olunan zaman Kərim dayanmamışdı. Deməli, erməni mərmisi atdığı mərmidən qan tuzuya alan zaman Kərim istiqamət götürmüşdü düşmənə tərəf. Və Azərbaycan
Onun vətən müharibəsi qəhrəmanı Cəbrəlov Sübhan onu tutaraq geri çəkmişdi və orada həkimlər ona yardım göstərib demişlər ki, bəs Kərim sən artıq döyüşə bilməzsən, təxliyə olunmalısan. Kərim qeyd edib ki, yox, mən bizim ordumuz döyüşür ordu, qüvvəmiz döyüşür ordu, mən burada otura bilmərəm, mən döyüşməliyəm, getməliyəm. Orada saxlaya bilməmişlər Kərimi və gedib düşmən önünə çatan zaman sol ayağından yaralanmışdı. Artıq düşmən bunlar tam mühasirəyə salan zaman Kərim tək qalmışdı səngərdə. Orada biz baş leytinat zabit yoldaşı var. Əslən Naxçıvanlıdır. Onun güllə üz nahiyəsindən keçmişdi. Yaralanmışdı. Kərim orada onların çıxması üçün əlindən gələni etmişdi ki, bunlar yaralarımızı götürüb artıq çıxmalıdırlar. Kərimə məcbur etmişdilər orada ki, sən çıxmalısan. Kərim orada deyib ki, mən də çıxsam hamımız şəhid olacaq. Heç olmasın mən, sən gərdin. Düşməni yayındırım. Kərim orada tək qalaraq səngərdə hal-hazırda ki 13-14 nəfər Kərimin sayəsində sağ qalan oradan çıxan bizim ordudan təxris olunmuş qazilərimiz var. Onların qeyd etdiyi kimi deyir, Kərim olmasaydı biz heç birimiz çıxmazdıq. Kərim tək qalıb səngərdə düşmənlə dövüşməyə başladı və hər bir atışı düşməni yayındırırdı. Və artıq orada Kərimin silahı sursatı qutarandan sonrasına düşmən Kərimi mühasirə alıb orada. Və bu bir şey də qeyd edim ki, bizim orada vətən müharibəsi qəhrəmanı Vəliyev Elyarın Kərimin ardınca qayıtması və Quliyev Şəhriyarın Qarabağ ordenli Quliyev Şəhriyarın Kərimin dalıca qayıtması artıq mümkünatı olmayan bir iş olmuşdu. Çünki artıq ermənilər Kərim almışlar mühasirəyə. Və orada əl qumbarasından istifadə edib, onları məhv edib özdə şəhidlik zirvəsinə ucalmışdı əl qumbarasından. Bunu öz zabit yoldaşlarının və orada apardığı qeydləri var. Yəni, mən bunu özümdən yox, onların real döyüşdən danışdıqlarını mən yəni qeyd edirəm. Bir kəşfiyyatçı oğul, bir kəşfiyyatçı oğlun atası da bir kəşfiyyatçı olub vaxtı ilə. Biz ailəlikcə bu devlətə xidmət etmişik. Torpağımızın azadlığı uğrunda gedən döyüşlərdə iştirak etmişik. İki oğul, bir özüm. Ulu enlərimizin verdiyi əmrləri şəhid atası olaraq özüm icra etmişəm. Və hal-hazırda bütün dünyada öz siyasəti ilə tanınan cənab prezidentimiz İlham Əliyevin də verdiyi əmirləri iki oğlum icra idi. Oğlum hər ikisi də qəhrəmancasına döyüşüblər. Düzü bizim qəhrəmanlarımız var, çoxdur bizim qəhrəmanlarımız. Müharibə zamanı qəhrəmanlıq adı alması bir çox düşmənə qarşı indirdiyin zərbələr, verilən məxfi əməliyyatlar, komandirin əmrlərini düzgün icra etmək vətən müharibəsi qəhrəmanı adı almaq üçün düşmənin texnikalarının, düşmənə qarşı zərbələr, düşmənin artilleri qüvvələrini məhv etmək və onlarda olan məlumatları arxa istiqamətə ötürmək. Vətən müharibəsi qəhrəmanı bir çox məqamlarla ölçülür. Xüsusi kriteriyalar var döyüş üçün. Oturmaqla vətən müharibəsi qəhrəmanı adı almaq bu
Düzgün işdir. Ondan başqa heç Azərbaycan bayrağı ordeni bəli. Hər döyüşçüyə verilən ordendir. Ən ali ordenlərdən biridir və bu xüsusi şücaət göstərmiş və döyüş zamanı düşmənə ən ağır zərbələr endirmiş döyüşçülərə verilir. 17-si oktyabrda Füzulinin alınması düşmənin bildiyimiz kimi Seyid Əhmədli istiqamətində ən güclü beton postları onun əsasən xüsusi təyinatlı qüvvələrimizin arxa hissədən Füzulinin arxa istiqamətindən gəlib o mövqeyləri ələ keçirmək və düşməndən azad etmək Füzulini ölümlə üzbəüz düşmənisinə daxil olub Füzulini azad etmək Kərimgirin bir çəkilişi də var həmin istiqamətdə olan. Mən deyərdim, canavardan da yüksək oğullarımız olub bizim. Bəli, o döyüş 44 günlük vətən müharibəsinin qırılma nöqtəsidir. Eyni zamanda o döyüşü Füzulidə aparılan döyüş, çünki bizim ən çox itkimiz məhz Füzulidə olubdur. Bəli. O ərazidə aparılan döyüş ümumilikdə müharibənin taliyini həll edə bilən çox önəmli və həll edici bir döyüş olub. Bizim Qarabağ istiqamətində gedən döyüşlərimiz, hər birimiz bilirik ki, Şuşa, Laçın, Xankəndi, Xocavənd rayonunun Qırmızı Bazar istiqamətindən, Kaldor istiqamətindən başlayır bizim Şuşaya, Laçına, Xankəndinə daxil olmağımız həmən istiqamətdən başlayır. Mən deyərdim ki, Qarabağın açarı məhz həmən istiqamətdəydi. Düşmənim 4 rayondan qaçıb həmən istiqamətdə toplaşması, sayda çoxalması bizim bu əfsanəvi tabor üçün çox çətin bir mövqey oldu. Çünki onlar sayca 500-dən çox, 30-a yaxın əfsanəvi taborun döyüşçüləri olmuşdu orada. Və həmin postu ələ keçirmişlər. Artıq bunlar üçün dəstək olmaması, düşmənin yenidən əks hücumu, məhz əfsanəvi taboru orada şəhidi zirvəsinə ucaldılar. Orada 13 şəhid verdi biz. 5 daxili qoşunların şəhidi, 8 sırf əfsanəvi taborun şəhidləri oldu. Orada bizim 4 vətən müharibəsi qəhrəmanına adına layiq görülən döyüşçülərimiz oldu. Həmən edilli döyüşləri. Qırmızı Bazar istiqamətində gedən döyüşlərdə bizim 4 vətən müharibəsi qəhrəmanımız var. Mayor Qaflanov Şamirdi, daxili qoşunların komandiri. Cəbrəli Sübhandı, vətən müharibəsi qəhrəmanı. Vəliyev Eliyardı, İsmailov Cəmaldı. Bu oğullar Kərimlə bərabər bir yerdə şəhid olublar. Orada Cəbrəli Sübhanın Kərimi arxaya çıxartması, Kərimin yenidən döyüşə qatılması yaralı vəziyyətdə artıq o şey son məqamda Kərim iki qılçaların ikisindən də vırılmışdı. Onun çıxması mümkün olmamışdı. Ancaq yenə də çalışmışdı ki, orada olan bizim yaralılarımızı təhriyə olunsun, heç olmasa bunlar saxlasın. Mən deyərdim ki, 44 günlük vətən müharibəsinin tarixi, silinməz bir tarix xüsusi təyinatlı qüvvələrdə məhz həmin edilli istiqamətində qoyuldu. Bəli, bu qəhrəmanlar sözün əsr mənasında canlarını fəda elədilər torpaq uğrunda və mən hər zaman məhz bu studiyadan bir fikri davamlı olaraq vurğuluyuram. Bizim üçün ən müqəddəs məkan, ən müqəddəs torpaqlar, necə deyirlər, bizim Məkkəmiz, Mədinəmiz, Kərbəlamız məhz həmin qəhrəmanların qanı tökülən ərazilərdir, qanı tökülən torpaqlardır. Bizim qibləgahımız da o ərazilərdir. Biz o torpaqları ona görə qutsal və müqəddəs hesab eləməliyik ki, bu qəhrəman oğullar, gənc oğullar sözün əsl mənasında torpaq, vətən, xalq, millət üçün, onun ərazi bütövlüyü üçün görün nə dərəcədə şücaət göstəriblər, nə dərəcədə qəhrəmanlıq göstəriblər. Biz bütün şəhidlərimizə uca tanrıdan rəhmət diləyirik. Onların
Ruhları bugün şaddır ona görə ki, onların əziyyəti yerdə qalmadı. Məhz onların sayəsində biz o torpaqları azad etməyə bacardıq. Bugün biz o vətən oğulları ilə sözün həqiqi mənasında harda yaşamağımızdan asılı olmayaraq fəxr edirik, qürur duyuruq. Bütün dünya Azərbaycanlılarının qürur mənbəyidir. Məhz həmin vətən fədailəri. Bəli, bizim müharibəyə o döyüş atılmış qəhrəman oğullarımızın bir qismi şəhid oldu. Bir qismi qazi oldu. Bir qismi isə bugün döyüşçü kimi, müharibə iştirakçısı kimi hal-hazırda, necə deyərlər, hərə öz sayəsində fəaliyyətini davam etdirir. Amma bütün hallarda biz bu vətən oğullarının qəhrəmanlığını unutmamalıyıq. Əgər unutsaq, biz nankor olarıq. Əgər onlara qarşı olan istənilən bir münasibətə adekvat cavab verməsək, yenə biz nankor olarıq. Ona görə də biz xalq olaraq, millət olaraq məhz bu qəhrəmanlarla qürur duymalıyıq. Onların keçdiyi döyüş yolunu hər zaman təbliğ eləməliyik, yaşatmalıyıq, yaratmalıyıq. Bu, cəmiyyət olaraq, vətəndaş olaraq bizim hər birimizin müstəsna və kutsal borcudur. Biz bu borcumuzu yerinə yetirməliyik. Bugünkü gənc nəsil, bugünkü yeniyetmə nəsil məhz o qəhrəmanların keçdiyi döyüş yolundan əldə edilən o məlumatların, informasiyanın əsasında formalaşmalıdır. Necə ki, Kərim Vəliyev kimi yüzlərlə vətən oğlu öz atalarının keçdiyi o döyüş yolundan örnək götürdülər. O atalarının keçdiyi döyüş yolunu özlərinin, necə deyərlər, gələcək həyatlarında bir rola malik olduğunu anladılar. Çünki Kərim Vəliyevin atası da 1-ci Qarabağ savaşının iştirakçısıydı. Məhz o atanın böyütdüyü övladlar da sonraki mərhələdə Azərbaycan Silahlı Qüvvələrində sözün əsl mənasında şərəfli bir xidmət yolu keçdilər. Dəyərli izləyicilər, bizə ayrılan vaxt sona çatdı. Bir daha xatırladım ki, bizim qonağımız Azərbaycan bayrağı ordenli, eyni zamanda müxtəlif medallarla təltif olunmuş əfsanəvi döyüşçü Kərim Əliyevin atası Məmməd Əli Əliyev idi. Dəyərli izləyicilər, sabah eyni saatda görüşmək ümidi ilə sağlıqla qalın.